başladı. O zaman Kənanın sualı ilə başlayaq. Kənan çox ciddi bir məsələyə toxunur. Deməli bu tarazlığın yer dəyişməsi məsələsinə. Əvvəl tarazlığı başa salaq. Məşğələ qeydləri 2. Ondan sonra yer dəyişməsinə də keçərik. Deməli məsələ nədən ibarətdir? Tarazlığı başa düşmək üçün bizə sadəcə nəyi bilmək lazımdır? Bakı metropoliteni metropoliteni eskalator. Deməli eskalator. Deyə bilərsiniz ki, nə dəxli var? Çox dəxli var. İndi gəlin başa salaq ki, eskalatorla bunun nə əlaqəsi var? Baxın, şəkillərə keçirik. Burada bir çox eskalator şəkilləri var. Mənə bu eskalatorun yanından çəkilmiş şəkil lazımdır. Çünki məni daha çox o maraqlandırır. Yanından çəkilmiş şəkildir. Sağ olsunlar, qoymayıblar. Misal üçün burada B. Misal üçün belə bir şəkil var. Bu da sağ olsun İlham Əliyev yenə eskalatoru yanından görüntüsünü vermir. Bir dənə baxaq görək burada nə var. Yanından görüntüsü. Of, yanından görüntüsü. Bu ayarladı. Bu şəkildə daha gözəl görünür bu. Deməli, bu şəkili qoyduq bura. Bu şəkil bizə nəyə lazımdır? Gəlin, danışaq. Baxın, eskalator məntiqini bilirsiniz. Eskalatorlar ya yuxarı ya da aşağı doğru neyir? Hərəkət edir. Və bu eskalator yuxarı və ya aşağı doğru hərəkət edirsə, bu zaman bunun üzərindəki adam da həmin o qıraqdan baxan müşahidəçiyə nəzərən, yəni eskalatora minməmiş adama nəzərən, yuxarı və ya aşağı doğru neyir? Hərəkət edir. Gəlin, indi biz təsəvvür edək ki, bu bir reaksiyadır. Və reaksiya normalda A istiqamətindən, yəni A-dan B-yə doğru, yəni bir istiqamət üzrə hərəkət eləməlidir. Çox gözəl, bu əla, bunu başa düşdük. O zaman bu reaksiya nə zaman tarazlığa gəlir? Baxın, təsəvvür edin ki, siz eskalatorun hərəkətinin tərs istiqamətdə dayanmışsınız. Yəni ki, eskalator, misal üçün, yuxarı çıxır, siz aşağı düşməyə çalışırsınız. Ya da o aşağı düşür, siz yuxarı çıxırsınız. Yəni, o hara gedirsə, siz də bunun tərsinə gedirsiniz. İndi, belə olan halda nə olur? Qıraqdan baxan bir müşahidəçi sizin yerinizdə addımlandığınızı düşünürmü? Gəlin, bunu qəbul edək. Düşünürmü, düşünmürmü? Bəli. Çünki siz hansı sürətlə hərəkət edirsinizsə, eskalatorda həmin sürətlə sizin hərəkətinizin əksinə gedir. Və dolayısıyla, qıraqdakı müşahidəçiyə görə siz yerinizdə addımlayırsınız. Bura qədər problem yoxdur ki. Vəssalam. Bax, bunu biz kimyəvi tarazlıq deyirik. Yəni ki, reaksiya gedir getməyinə. Amma reaksiya düzünə nə qədər gedirsə, əksinə də bir o qədər gedir. Və deməli, reaksiya düşür nəyə? Tarazlığa. Bura qədər aydın. İndi, equilibrium shifting dediyimiz, yəni tarazlıq yer dəyişməsi nə deməkdir? Birdən maşinist gəlir. İndi siz sürətinizi tutmuşsunuz, sabit dayanmışsınız da. Maşinist gəlir. Eskalatorun hərəkət sürətini birinci skorusdan çəkir ikinci skorusa. Eskalatorun sürəti başlayır artmağa. Yəni, əvvəl eskalator 1 metr bölünsün, misal üçün, saniyə sürəti ilə hərəkət edirsə, indi eskalator 2 metr bölünsün saniyə sürəti ilə hərəkət edir. Artıq sizin sürətiniz dəyişmədiyi üçün, siz eskalatorun hərəkət istiqamətinə görə artıq sabitliyinizi qoruya bilirsinizmi? Düşünək bunu. Yox. Yox. Artıq eskalator başlayır. Qoruya bilmirsiniz, nə var? Qoruya bilmirsiniz. Və eskalator başlayır sizə aparmağa. Hə, bu zaman deyirlər ki, artıq tarazlıq pozuldu və reaksiya hər hansı bir istiqamətə getməyini nədir? Başladı. Yəni, reaksiya artıq bitməyə doğru gedir. Və bunun qarşısını almaq üçün siz nə edirsiniz? Siz də öz sürətinizi 1 metr böl saniyədən qaldırırsınız ara 2 metr böl saniyə. Və yenə də nə yaratmış oldunuz uşaqlar? Nə yaratmış oldunuz? Tarazlıq. Amma bu da tarazlıqdır. Birinci halda tarazlıq idi. Və siz tarazlığın birinci halından ikinci halına keçdiyiniz üçün buna deyirlər tarazlıq yer dəyişməsi. Yəni tarazlığın birinci haldan ikinci hala nə inəməsi? Keçməsi. Bax, bu tarazlıq yer dəyişməsidir. Buna ait sualınız varmı? Yoxdur. Xeyr. Aha. İndi gəlin müqayisə edək. Birinci tarazlıq halı ilə ikinci tarazlıq halının nə fərqi var idi? Eskalator hər iki halda hərəkətdə idi mi? Bəli. Siz hərəkətdə idiniz mi? Bəli. Və sonda fərq nədir? Kim fərqi tapar? Sürət. Sürət. Doğru. Sürət.
Yəni indi bu dəqiqə siz 2 metr böl saniyə sürətlə tarazlıqdasınız. Amma əvvəl nə qədər sürətlə tarazlıqdaydınız? 1 metr böl saniyə. Gözəl. O zaman biz indi tarazlıq yer dəyişməsində bu cür çözdüyümüzə görə mən sizə konkret 1-2 dənə qrafik göstərə bilərəm. Burada da olmalıdır onlardan. Bir dəqiqə burada. Ona baxardım. Yox, bir dənə suala baxmıram. Sadəcə orada tarazlıq yer dəyişməsinə qrafik olmalıdır. Onu istəyirəm sizə başa salım. O da sağ olsunlar. Burada yoxdur, obje kitabda var. Oradan verərəm. Yox, bu kitabda tarazlıq yer dəyişməsinə aid məsələ yoxdur. O zaman obje kitaba keçək tez. Kimya hazırlıq, test bankları. Deməli, test bankı birinci hissə, bunu bir açaq. Buradan kimya tarazlıq mövzusuna keçəcəyik, amma nətə keçəcəyik? O görüm test edə bildik mi ora? Avogadro qanunu, atomun quruluşu. Seçmə dərəcəsi, istilik effekti, seçmə yüksəliyə əfsələri, tarazlıq. Bəli, burada tarazlıq yer dəyişməsinin qrafikləri var. İndi mən onu sizə göstərim. Buraya isə sürətidir. Tarazlıq yer dəyişməsi. Orada bir dənə yaxşı qrafik var idi, ona aid. Budur, tapdıq. Baxın, fikir verin. Buna deyirik tarazlıq yer dəyişməsi. Bu qrafikin elə birinə baxmaq bizə bəs edir. Səhv də olsa, düz də olsa məntiqdən xəbər verir. Baxın, fikir verin. Baxın, maddənin qatlığını görürsünüzmü bu oxun üzərində? Fikir verin də bura. Burada tarazlıq yer dəyişməsi hansı zamanda baş verib? Hansı anda tarazlıq yer dəyişməsi baş verib? T anında, düzdür mü? Səsim gəlir ora. Baxın, eskalator misalında olduğu kimi T ana qədər qatılıq başqa qiymət alırdı. T anından sonra artıq qatılıq nə edir? Başqa qiymət alır. Əla. Yəni, biz əgər sürət zaman qrafiki qursaydıq eskalatorla bizim işimiz arasında, o zaman biz də belə bir şey görərdik. Düz mü? Görərdik mi bunu? Sürətin 1 idi, axırdı 2. Və ya 2 idi, düşürdü 1-ə. Yəni, bunun tərsi də düzdür. Baxın, eskalator birdən-birə yavaşıya da bilər. Misal üçün, 1 metr böl saniyədən düşər 0,5-ə. O zaman siz sürətdə olarsınız və siz gələrsiniz bir tərəfə doğru. Dərk elədikdə bunu. Yəni, təkcə eskalatorun sürəti artmır. Eskalatorun sürəti düşə bilər, sizin sürətiniz arta bilər, sizin sürətiniz düşə bilər. Yəni, uzun sözün qısası, tarazlıq bir şəkildə nə edə bilər? Dəyişə bilər və ya pozula bilər. Gözəl. O zaman burada tarazlıq yer dəyişməsi baş veribmi? Birinci bu suala cavab verək. Verib. Əvvəlki hal T-yə qədər ki haldır. Sonraki hal T-dən sonraki haldır. Yəni, yenə də reaksiya tarazlıqdadır. Bunu haradan oxuyuram? Xətlərin düz olmağından. Baxın, xətlər düzdürsə, deməli, proses hələ də haradadır? Tarazlıqdadır. Tarazlıqdadır. Amma bu cür pillələr görürəmsə, deməli, ücə bir tarazlıq halından keçmişəm hara, ikinci tarazlıq halına və buna nə deyirsiniz? Tarazlıq yer dəyişməsi. Buna aid kimin sualı var? Məlim, bəs bir an hər hansı bir maddə tarazlığa gələ bilməsi ola bilər mənə bir şey? Məsələn, orada mənim o... Yaxşı sualdır. Bax, əgər o maddə reaksiyanın iştirakçısısa, yəni reaksiyada iştirak edirsə, mütləq şəkildə reaksiyanın ümumi gedişatına tabi olmalıdır. Əks halda mən deyirəm ki, o reaksiyada iştirak eləmir. Və əgər reaksiyanın ümumi gedişatına tabi edirsə, bu zaman bir şəkildə tarazlığın üzvüdür. Yəni, qıraqda qala bilmir. Sualınız var? Xeyrmə. O zaman bir şey də aydınlaşdıraq, elə bura gəlmişkən. Baxın, reaksiyalarda belə bir xüsusiyyət var. Misal üçün,
Bu reaksiya tutaq ki, tarazıqdadır, düzdürmə? A üstə gəl, B alınır, AB. İndi, siz tarazığı pozanda bunu iki cür başa düşürsünüz. Bayaq dedim, ya A ilə B-ni artıran istiqaməti başa düşürsünüz, ya AB-ni artıran istiqaməti. Yəni, belə deyək, ya eskalator sizi yuxarı doğru aparır, ya eskalator sizi, cümləni tamamlayın, yavaşladır aşağı. Aşağı doğru aparır. Bəli, bu ikisindən biri ola bilər. İndi baxın, burada da yeni eskalator misalında olduğu kimi, bu da iki cür baş verə bilər. Baxın, iki başdan şərt böldük. Dedik ki, ya eskalator sizi yuxarı apara bilər, ya eskalator sizi aşağı apara bilər. Yəni, bizim reaksiyada ya A ilə B arta bilər, ya AB arta bilər. Bunu bildik. İndi bunun baş verməsinin də iki səbəbi ola bilər. Bir, siz niyə yuxarı getmiş olarsınız? Eskalatorun sürəti artar, sizin sürətiniz artmaz. Bu bir. İki, sizin sürətiniz artar, eskalatorun sürəti artmaz. Yəni, biraz qaçışdırmış ola bilərəm, məncə məntiqi tutduz. Aydındır, yoxsa qaranlıq bir şey var? Aydındır. Aydındır. Və eyni halda da iki hal baş verə bilər ki, siz eskalator boyunca hara gələsiniz, aşağı gələsiniz. Və bizdə də eynidir. Misal üçün, mən əgər A ilə B-ni artırsam da AB əmələ gələcək, AB-ni azaltsam da AB əmələ gələcək. O çox vacib bir şeydir, axırda dediyim. Fikir verin. Əgər mən A ilə B-ni artırsam da AB əmələ gələcək, AB-ni azaltsam da AB əmələ gələcək. Çünki bir şəkildə bu tərəzinin gözləri nə olmalıdır? Bərabər olmalıdır. Yəni, biri az deyil, biri çox ola bilməz. Tarazıqda olmalıdır. Sualınız var mı, Rədər? Ha, buyurun, əlavə sualları verin. Mən bütün nəzəriyyəmi bitirim, sonra testlərə doğru baxacağam. Var mı başqa nəsə soruşmaq istədiyiniz? Kənan bir şey də soruşdu, deyəsən. Kənan temperatur zadı soruşdu, eləmi? Mən bir tərəfə, bir tərəfə getmək, təzyiqi artırdıq dəmçinin. Tamam, onun üçün mən sizə belə bir... Mən burada resurslarım olmalıydı. Resurs... Mənim təzyiq, temperatur, onlar necə asılı ola bilir ki, tarazıqdan? Çox, çox asılı ola bilir. Çox asılı ola bilir. Bir dənə göz yumşalar. Mən Azərbaycanca hard diskə yığmışam. Yox, əslində hard diskə... Bir dəqiqə, Kimya Quiz saytının içindən ora keçid var idi. Da. Bir dəqiqə, uşaqlar. Kimya Quiz-dən ora keçid qoymuşdum mən. Quizlər, evdə köməkçi və saytlər, əla. Burada yükləmələr, əla. Dərs və saytləri sağ olayıq. Onu, net, hara yükləmişdik biz onu? Nəsə, fikrimdən çıxdı. Video dərslər, təlimat, ev tapışırıq, giriş, quizlər. Nə bilim, yəni, bu vaxt şey eləmişdik onu, yadımdan çıxdı. Nəsə, kökündən tapacağım, ingilisə olanı tapacağım, üstündə danışarıq. Deməli, yazaq ki, Mikal Ekibirim. Mikal Ekibirim. Mikal Ekibirim. Bir açılsın. Məzələnci Google bizdən. Kampan kim? Aha. Baya belə bir şey var. Bunun indi mənə original lazımdır. Reverse reactions. Bəli, məncə bu olmalı. Kampan.org. Bunu indi yükləmək üçün burada bir yer olmalıdır. Bəli, download. Bəli, və download verək desktopa. Save deyib bunu açaq. Yenə burada açıldı. Sevmədim mən səni. Bir dəqiqə görüm. Bir dəqiqə görüm. Hə, burada. Hə, bu daha yaxşıdır. Bu da daha yaxşı izah edəmək. Belə. Baxın, bu tarazıqdır. Burada başqa bir misal verib bu arada. Quyunu qazan və quyunu dolduran iki adam. Yəni, biz bunu şeylə izah elədik. Yəni, eskalatorla izah elədik. Bunu başa düşdük. Burada sualınız yoxdur ki.
Yəni bu bayaqkinin başqa variantıdır. Bu variantlar çox deyil uşaqlar. Yəni başqa-başqa seçimlər, məsəl üçün su analogiyası var. Yəni bir çox şey eləyə bilər. Nəysə, bizi o maraqlandırmır. İndi tarazlığa təsir edən əsas amilləri burada qatılıq, temperatur, bir də təzyiq olaraq 3 istiqamətə bölüblər. Fikir verirsinizmi? Birinci concentration, yəni ki qatılıq, ikinci temperature, üçüncü pressure. Bir də mən yəni çox ciddi bir şey yoxlamaq istəyirdim. Ama koymuş. Translate to English sönülüdür. Bəli, bu demek ki tərcümə eləmək olmuş. Evet. Okay. So, gəlin danışaq. Concentration nədir? Qatılıqdır. Düzdür mü? Qatılıq reaksiyanın istiqamətinə necə təsir eləyə bilər? Burada belə bir şey başa düşmək lazımdır. Əgər bu bir stoldursa, yəni masadırsa, bir masa təsəvvür eləyin, belə deyək. Masanın üstünə bir qələm qoymuşsunuz. Masanın A tərəfini qaldırırsınız. Qələm hara gedir? Tez ola. Beta. B'ye yok. Bakın aynen B masanın bir tarafındaydılar. Kalem hara gider? Evet. C ve D'ye taraf. Doğru. Süper. Mesela şu. Biz masanın B olan tarafını aşağı indirsek. Bu zaman kalem hara gelir. Eyvah. B ve A'ya Eyvah. tarafı. Süper. Bunu çözdük mü? Burada problem yok da bence Hüce. Yaxın. Yani bunları kaldırsanız o yana gelir. Bunları yendirseniz bu tarafa gelir. Onları kaldırsanız bu tarafa gelir. Bunları yendirseniz bu tarafa gelir. Sual var. Hayır Şu, mı? tarazını izah edildik. Bitti. Tarazlık gitti. Temperatur. Şimdi fikir verin. Eğer bu temperatur size enerji ayırırsa, siz eksotermik ve endotermik keçmişsiniz, düz değil mi? Bu reaksiyanın işi enerji ayırmaqdır. Yani müsbət Q ile gelir. Siz de bunu kızdırırsınız ki, gel bunu biraz kızdıraq, gel bunu biraz kızdıraq. O reaksiyaya gidə bilər mi? Məntiqlə düşünək bir Ne demek? O belə Gitmez. deyir, getməz, getməz. Deməli, əgər reaksiya S ilə D-ni əmələ gətirəndə sizə istilik verirsə, siz reaksiyaya istilik verirsə, S ilə D artıq əmələ gəlməyəcək. Nə əmələ gəlməyə başlayacaq? Aynen B. Hop. Aynen B. Bak siz bu reaksiyalar neye oxşuyor? O ki, siz ki həyətdə itib pişiyi qovur sizi, pişik tutmaq istəyir sizi, misal üçün. Bu pişiyi ki qovur sizi, siz. Pişiyi qovanda pişik sizə tərəf gəlmir ki. Kim pişiyi qovanda pişik ona tərəf gəlib? Var mı öyle bir şey? Yoxdur da. Siz de bunu qovanda, bu da sizden kaçır. Misal üçün bu eğer temperaturu artıranda, misal eksotermikdirsə eğer, yani S ile D əmələ gələndə həm də istiliyi əmələ gəlirsə, siz bunun verdiği istiliyi alsanız, bunu da xoşuna gəlir. Başlayır S ile D neynəməyə? Əmələ gətirməyə. Ama eğer siz bunun verdiği istiliyi almasanız, tam tersine buna əlavə istilik verirsəniz, deyər ki, onsuz da sizin istiliyiniz vardır, siz istiliyi lazım deyil, mən də tersine gedim. Məntiqi tuta bilirsiniz? Yani. Yox. Yani. Ha, yani bir şey unutmayaq. Eğer reaksiya size temperatur ayırırsa, onu kızdırırsa o tersine gidecek. Eğer reaksiya istiliği olursa onu kızdırmak onun hoşuna gelecek. Sual Sağ yoktu. da. Yok yok sağ ol. Yani. İndi indi. Geldik tezige. Tezige ne ta başa düşecek? Tezige reaksiyaya ne ter təsir edir? Tezige reaksiyaya belə təsir edir uşaqlar. Tezige arttıkça reaksiya həcmi az olan tərəfə gedir. Yəni bunu nə tər başa düşək? Baxın bu reaksiyanın iki yaşama forması var. Fikir verin. Ya bu reaksiya A ilə 2B şəklində yaşaya bilər, ya da bu reaksiya S ilə D şəklində yaşaya bilər. Doğru mu? Əgər bunların hamısı qaz olsa, hamısının həcmi V olsa, o zaman A ilə 2B-də həcm nə qədərdi, S ilə D-də həcm nə qədərdi? 2B Xeyr, diqqətli ol, hamısı qazdır. A ilə 2B tərəfdə ümumi həcm nə qədərdi? S ilə D tərəfdə həcm nə qədərdi? A'nın 2B tərəfdə 3, S ilə D tərəfdə 2. Süpersən. Aferin. O zaman əgər bu reaksiyaya getmək üçün yer vermirsənsə, bir növ bunu sıxışdırırsansa, səncə S ilə D çox əmələ gələr yoxsa A ilə 2B? Sen de. S ilə D. Sen de. Süper. Əla. Yəni bu da bir canlı orqanizmdir. Misal üçün bu da sizin kimidir. Avtobusa minir. İndi avtobusda yerlər boşdur. Gen bol dayanıb da belə əlinin birini sağdan tutub, birini soldan tutub yerlənə gedir. İnsanlar minirlər avtobusa. Yavaş yavaş əlinin birini buraxır, o birisi əlini də buraxır, ayağının birini qaldırır və
milli belə deyək də, mənəvi dəyərlərimiz çərçivəsində səyahət edir. Necə? Barmağının biri yuxarıdan asılıdır, ayağın biri göydə ictimai nəqliyyatdan istifadə edir. O zaman nə oldu? Siz onu sıxdığınız üçün o da mümkün olan minimum formasına doğru nə edir? Dəyişildi. Əgər avtobus təzdən boşalsa, bu adam da təzdən əlinin birini sağdan, birini buradan, soldan, yəni sivil ölkələrdə olduğu kimi səyahət edə bilər. Sualınız var? Xeyr, mən. Məsələn, bu da təzyiqin rolu. Hər şey tam aydındır, yoxsa nəsə sual var? Aydındır. 100% aydındır mı? 100% aydınsa deyin, çünki tapşırıq işləyəndə bunların hamısını axtararsınız. Məhəmməs tapşırıqlarda, məsələn, onun artı bazanmasını necə müşahidə edirik, onlar necə həll edirik? Getdik onda tapşırıqlara, o zaman bir ikisinə baxaq. Misal üçün, bunu bir dənə başa qaytaraq. Misal üçün, deyir ki, hansı reaksiya zamanı həcim dəyişmir. Bu rahatdır məncə, bunu tapmışsın. Məsələn, siz problemlərdən deyin də mənə, elə gəlmişkən bir ikisinə baxam. 10. 10? Ona qədər var başqa? Yoxdur mən. 6. 6. Təzyiqi artırdıqda tarazlıq sola doğru yönə. Burada sol ayandır, birinci 10 deyim mənə. Sol bu yandı. Yəni reaksiyanın, I'm sorry, amma belə getməyini istəyir. Oxu gördünüz? Bəli. İndi, təzyiqi artıranda reaksiya bu yana gedirsə, deməli bu yanda həcim necədir? Azdır. Doğru. Çünki təzyiqi artırmaq buna yer verməmək deməkdir. Bunu düşünürsünüz da bir dənə. İndi gəlin bura baxaq. Burada həcmə baxırıq A variantında. Üçü buradadır, ikisi burada. Burada azdır, çoxdur. Çoxdur. Bu yaramadı. Çoxdur. Bu olmadı, bu getdi. B-yə baxdıq. Üç isə gəl bir. Dörd buradadır, iki burada. Olmadı. Olmadı bu da. C-yə baxdıq. Eynidirlər. Olmadı. CO2 karbonu saymayaq burada. Çünki karbon 5 maddədir. Bunu çıxaq. CO2, CO. Yəni, orada deyəsən, 2 düşüb, məcək 2-ni görürük. Yox. Hə, belədir. Hə, bunu da belə kres qoyduq. Hə, indi siz deyin. Karbonu saymasaq əgər. 5 maddədən saymırıq axı. Həcmi yoxdur deyə. Həcmi yoxdur deyəndə qaz deyil deyə də belə deyək. O zaman CO2, CO. Olur mən. Olur. Ay, sağ ol. Bizə lazım olan budur. Burada da eyni olduğu üçün bunu da çıxırıq. Cavabımız nə qalır? D. D. Kimi sağlar? Başa düşmədiyiniz hər şeyi soruşun. Qoyun bunu qaranlıq. Yoxdur ki? Yoxdur. Tamam. Başqa nə idi? 10 demişdiniz. 8. 8 də demişsiniz. 8 də buradadır. Bu 8-i yaza bilərsiniz. Mən sadəcə necə kömək eləyim. Baxın, hidrogenin başlanğıc qatlığı 2.1-dir, düzdür mü? 2.1 əvvəli idi. Sonra oldu 0.4. Bunlardan bir-birini çıxırsız deltanı tapırsınız. Videoda izah olunmuşdu bu. Dedik ki, delta C bərabərdir. C2, sonraki qiymət. Çıxılsın nə? C1. Bunu tapdınız mı? Zaman nə qədərdir? 20 saniyə. Bunu da böldünüz neçəyə? Zamana. 20. Yəni tavaya. Bunu da böldüyü zamana və buradan da cavab çıxır. Sualınız var? Yoxdur, mən. Yoxdur. Mən bir də test ona baxdım. 10-cu testə baxandan sonra test 2-də 17-də mən bir dənə cavab tapmışdım. Ancaq o variantlarda yox idi. Ona da baxaraq da. Baxırıq, bir-bir gedirik. Orada çatanda bir dənə yadıma saldıracaq. Yaxşı. Yaxşı. Reaksiyasında deyir tarazlığı sağa yönəltmək üçün təzyiq və temperatura nə edək? İndi ilk öncə siz də test işləyəndə sağı solu bilin. Burada hara yönəltmək deyir? Sağa. Yəni belə aparmaq deyir. Məhsul tərəfə. Doğru, belə aparmaq deyir. Gəlin birinci təzyiqin məsələsini həll edək. Təzyiq belə deyək də, birinci həcmə baxaq. Burada CO2-nin həcmi 2-dir.
CO ilə O2-nin həcmi 3-dür. Əgər mən bu yana aparmaq istəyirəmsə, burada həcm azı çoxdur. Az. Azdır. Həcm azdırsa təzyiqən eynəməliyəm. Avtobusu fikirləşim. Artırmalıyam. Artırmalıyam. Artırmaq deyənlər 1, 2 və s. İkisi hələ ki düz gəlir. İndi, reaksiya bu tərəfə gedəndə mənə istilik verirsə, mən temperaturu nə eləməliyəm ki, reaksiyanın xoşuna gəlsin? Azaltmalıyıq. Aferin. J, Kənan məsələni həll edib öz beynində. Sualınız var? Yoxdur. Uşaqlar, heç vaxt, belə deyək də, kitab dilində fikirləşməyin. Analogiyaları fikirləşin. Təzyiqdirsə avtobusu fikirləşin. Temperaturdirsə xoşuna gəlir, gəlmir fikirləşin. Tarazlıqdirsə eskalatoru fikirləşin. Onlar heç vaxt yaddan çıxan şeylər deyil. Yaxşı? Yaxşı. Sualınız var mı? Onunla bağlı başqa nə var? 20. 20-yə qədər burada qalsa deyin aralarda. Yoxdur başqa? Mənim 16. 16. Aydındır. Burada problem nə olub? Bu want of disturbdur. Kim mənə deyər want of disturbdur? Kim bilir? Heç kim bilmir. VT1 bölünsün VT2 bərabər deyən. Tam tersinə. Qamma. Tersinə. VT2 bölünsün VT1. Üzmə. Bərabər deyən. Qamma üstü T2 bölünsün T1 bölünsün. Doğru. Bu disturda qoyursunuz yerinə həll edirsiniz. Mənə deyin görün problem nə olub. Kimin idi bu sual? Mən başa düşdüm. Hə, bu disturla gedəsən. Sonra başqa nə var idi? Deyin görün. 20 demişdim mən. 20. Burada da qabın həcmi sizə ola bilsin çaşdırıb. Burada problem nədir? Mən bir dənə izah edeyim. Bəlkə də deyərsiniz lazım deyil. Bax, fikir verin. Biz qatlıqdan istifadə edirik düsturlarda, düzdür mü? S-dən. Amma maalesef, təəssüf ki, burada bizə S-ni yox. Baxın, nəyi veriblər? N-ni. Siz də bir... Yox, həcmi yox, molu veriblər. Siz qabın həcmini də veriblər. Fikir verin, qabın həcmi nə qədərdir? Burada. 2 litr. 2 litr. O zaman deyir ki, bir zəhmət əziyyət çəkin, bu S-ni özünüz tapın. S-də hamınız bilirsiniz ki, bərabərdir nü böl nəyə? F. V-yə. V-yə. O da bərabərdir, 1.6. Doğru mu? Böl neçəyə? 2. 2. 2-yə. Bu sənə verər. Tam 0.94. 0.94. 0.94. Cavabı deyil elə. 0 tam neçə eləyəcək? 0.94. Mən çəkdim 0.8. 16-nı 2-yə böləndə 8-də, 0.8 elədi. 8. Belə. 10-da 8. Mən bir tamamda 9-da. Nəsə. Bizdə sözümüz onda deyil. Bunu da sonra təzə nəyə biləsiniz? 40-a. 40-a zamana. Vəsəl. Sualınız var? Xeymə. Yəni bir dənə sizi dolaşdırmaq üçün seni verməyib. Da seni deyirsiniz tapın. Yaxşı mı? Yaxşı. Başqa sual? Neçə? 3-4. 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
var. Mənim videoma baxmışsınızsa, orada Band of Destroy 2 cürüydü. Birində VT2 böl VT1 bərabərdi, Gamma VT2 çıxı T1 idi. Birində Tau 1 böl Tau 2 idi. Yəni VT2-lərin tərsi. Onların fərqini mən orada izah eləmişəm. Demişik ki, sürətə görə tapırsınızsa, VT2 böl VT1 yazsınız. Sərf olunma zamanına görə tapırsınızsa, Tau 1 böl Tau 2 yazsınız. Bu da niyə? Məntiqlə, reaksiyanın başa çatma müddəti ilə onun sürəti düzdür, yoxsa tərs mütənasibdir? Tərs. Tərs, doğru. O zaman, əgər o kəsirdə VT2 və VT1 yazılırsa, zamana görə yazılan kəsir bunun tərsini olmalıdır. Çünki tərs mütənasibdir axı.
Yəni belə deyək, ta sürət artdıqca reaksiya sərf olunan zaman nə edir? Azalır. Azalır. Bəli, həmin məntiqə görə. Sualınız var? Xeyr, yox. Gözəl, başqa nəyimiz var uşaqlar buralarda? 4. 4. Yazmasanız bunları yenə gətirin ha gələn dərs. Prosto bu dərs dediyim kimi biraz çox yorğunam. Ona görə sadəcə izah eləməyə yetinirəm. Deməli, hansı reaksiyanın sürəti? Aha, sürət tənliyi. Gözəl. İndi bu sürət tənliyində biz neyi nəzərə almırdıq? Kim deyər mənə? Məhsul tərəfi. Yox. Bəlkə maddələri nəzərə almırdıq da, düzmü? Bəli. O zaman bəlkə maddələri çıxsaz, hansın da sürət tənliyi bunu yazdığını oxşayar? İndi bu dəqiqə düşünürsünüz ki, 1-2-3 hansında, düzdür mü? Xeyr, mənim 2. 2. 2 niyə? 2 niyə götürürsünüz ki, orada ikinci maddədə var axı. Əgər onu yazmaq istəyirsinizsə, bu zaman azot da nəzərə almalısınız. Axı, qazdır. Satmadı. Yaxşı, o zaman sizin sürət tənliklərindən probleminiz var. Videonun bu hissəsinə çatanda o sürət tənlikləri necə qurulur, onu açın videodan baxın. Problem olsa, girin sayta sual bölməsinə yazın ki, mən sürət tənliyi qura bilmirəm. Hər halda burada qısa şəkildə izah edirəm. Deməli, sürət tənliyi qurmaq üçün maddələrin əmsallarını qaldırırsınız qüvvətə, özlərini de yendirirsiniz indeksə. Misal üçün, baxın bura. Buna sürət tənliyi qururam ikinciyə. Yazıram ki, V bərabərdir. Sürət. Nə qalındı bu? Neyse. V bərabərdir. K yazıram. K mütənasib bir əmsaldır. Biz hələ ki bununla maraqlanmırıq. S qatılıq. Qazlar üçün parsial təzyiq də yaza bilirik. P yazırıq. Bunlar hamısı videoda var. Baxarsınız. Burada aşağısında işarəsini yazsınız. N2. Əgər indeksi varsa bu çıxacaq qüvvətə. Çıxmır. İndeksi yoxdur. Vurulsun. S. Burada yazsınız nə? O2 və indeksi də yoxdur. Amma indi buna fikir verin. 3 üçün yazsaydıq nə olardı? Kim deyər? Baba, 3-cü üçün yazsaydıq. Mənim birincisində SEO yazıb üstünə indeks gedəcəkdi. İndeks gedəcəyi, indeks əmsal olacaq da, düzdür mü? Bizim buradakı əmsal gedib orada nə olacaqdı? Qüvvət. Qüvvət. O zaman SEO2-nin SEO-nun qatlığının kvadratı vurulsun. Oksigenin qatlığının qüvvəti olacaq mı? Xeyr. Super. Burada bir şey de unutmayın ki, biz sürət bölməsinə başlayanda düzünə sürət, tərsinə sürət deyir deyə yadınızdadır. Bu düzünə sürət, tərsinə sürət nə deməkdir? Yəni, eskalator sizi yuxarı mı çıxardır, aşağı mı aparır? Yəni, əgər eskalator sizi yuxarı aparırsa, misal üçün, məqsədimizə görə bu düzünə sürət ola bilər də. Amma eskalator bizi çəkirsə, metronun içinə doğru, bu tərsinə sürətdir. Yəni, iki cür sürət hesablayırsınız reaksiyada. Düzünə reaksiyanın sürətini, yəni buna düzünə sürət deyirsiniz. Bir de tərsinə gedən reaksiyanın sürətini, buna nə deyirsiniz? Tərsinə sürət. Tərsinə sürət. Sağınız var. Xeyr. İndi bunun cavabı nə oldu onda? Yalnız üç. Yalnız bir deyəcəm mən. Siz niyə yalnız üçü düşünürsünüz ki? Cavab yalnız birdir. Deyin niyə? Çünki bu O2 var ha. O əslində senin ayağında olmalıdır. Orada səhvən qarşısına düşüb. Elə olanda nə olur? Karbon nəzərə alınmır və birinci reaksiyanın tənliyi tam olaraq da KSO2 olur. Düzdür mü? SO2 də yəni. Sual var? Yoxdur. Gözəl. Başqa nə var? Deyin görək. 17. 17 qədər olar abi. Deyin yaz. 8. 8. Əla. İndi burada deməli məsələ nədir? Bax, birinci səni biraz dolaşdırıbdı bu cəmlə. Sənə deyir ki, 20 saniyə ərzində 0.6 SO2 SO2 sərf olunur. O zaman SO2-yə görə sürəti tapa bilərsənmi bu məlumat əsasında?
Tapabilirsen de 20 saniyede Sıfır tam böyle belli. 0,6'ı bölersen 20'ye qabın həcmi haqqında heç bir məlumat verilməyibsə belə eləyirik. Qabın həcmini desəydi onu da nəzərə alırdıq. Verməyib baxı qabın həcmini. Ona görə 20 0,6'ını 20'ye böldük. Buradan bir sürət aldıq. İndi deyir ki, onun qatlığını 2 dəfə artırdıq da. İndi bir şeyə fikir verin. Əgər qatılıq düsturunda sürət varsa, ya da sürət düsturunda qatlıq varsa və bunlar düzgün tənasibdirsə, qatlığın artması nəyin artmağı deməkdir? Sürətin. Sürətin. Doğru. Əgər siz bunun qatlığını 2 dəfə artırırsınızsa, söhbət kimdən gedir? Baxım, SO2-dən gedir. SO2-nin özünün də nəyi var? Əmsalı var. Bayaqki düsturda əmsal hara gedirdi? Bübətə. Bübətə. ASO. O zaman bu 2 dəfə artırılma sürətə 2 dəfə kimi mi təsir edir, yoxsa 4 dəfə kimi mi? 4 dəfə. 4 dəfə. Niyə? Çünki əmsal var. Yəni, 2 dəfə artır, amma o ora 2 üstə 2 kimi getdiyi üçün olur artıq neçə? 4. 4. Vəssalam, 4 olur. Onlar düsturda var. Yerinə qoyursunuz. Vəssalam, bundan da ki, əvvəlki sürəti də 4-ə vurursunuz və o da sizin olur son sürətiniz. Sual var? Xeyr. Əsas kritik yerləri izah edirəm ki, yaza biləsiniz. İndi, təbii ki, sonra bir də baxarıq. Sonra nə var şualar? 17. Yazı uşaq 17 deyə deyə qalır. Nə deyir burada? Reaksiyasında SO2 nə? Buyurun. Mən burada 6 dəfə azalar tapmışam, ancaq variantlarda yox idi. Reaksiyasında H2-nin qatlığı 3 var. Aha, indi H2-nin qatlığını 3 dəfə azaltsan. Mən bir sual verim. Bax, artırmaq 3-ə vurmaqdırsa, azaltmaq nədir? 3-ə bölmək. 3-ə bölmək. O zaman onun qatlığının yerində 3-də 1 kəsir qalır mı? 3-də 1 kəsir qalır da, düzdür mü? 3-ə bölmək deyir axı. Bəli. Onun özünün əmsalı var mı? H2-sin? 2. Var. O zaman bu 3-də 1 kəsirinin qüvvəti neçə olacaq? 2. 2. 3-də 1-in, 3-də 1-in qüvvəti 2 olsa, 3-də 1 neçə olur? Hesablayın görün. 9'da 1. 9'da 1. 9'da 1. Əla. Oksigenin qatlığını 3 dəfə artırırıq. Oksigen əmsal var mı? Yoxdur. Yoxdur. Artırırıqsa kəsirə düşür mü? Xeyr. Xeyr. Artırırıqsa vururuq. Bayaq demişdik. O zaman bayaqki 9'da 1 kəsir var. Ha. Bunu neçə vururuq? 3'ə. 3'ə. 9'da 1 3'ə vursanız? 3 dəfə azalar. 3 dəfə azalar. 3 dəfə azalar və aferin sizə. Möhtəşəmsiz. Yəni 9-dan 3 ixtisar gedir. 9 3-ə bölünəndə 3 düşür. 3 məxrəcdə qaldığı üçün son kəsrin qiyməti 3-də 1 olur da. Kəsr olanda da artma demir yaxı. Kəsr olanda nə deyirik? Azalma. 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 Deyirik ki, 3 dəfə nə eləyir? Azalır. Azalır. Dahi sizi, dahi sizi. Aferin. Ay, ala. Sonra 17 ilə bağlı sualınız var mı? Başqa? Sən nə tapmışdın Kənan? Mənə maraqlı gəldi. Mən 6 dəfə azalar tapmışdım. Hə, sən ola bilsin ki, qüvvətə qal, yox, deyək, qüvvətə qaldırmasan belə alınmır. Sən 2-yə vurmuş. Hə, qüvvət yox vurma kimi götürsən, hə, bəlkə də sən deyən alınardı. Aydındır mı? Bəli. Tamam. Sonra var. 19. Reaksiyon hidrogeni göstərilə bərabər olarsa, olarsa müqayisə edin. Gözəl. Hidrogeni görə sürətləri bərabərləşdirməyə çalışaq. Gəlin çalışaq. Birincidə hidrogeni görə sürət hamıdan 3 dəfə çoxdur. O zaman digərlərini bərabərləşdirmək üçün onlar nəyə vurmalıyam? 3-ə. 3-ə. Doğru. O zaman hidrogeni görə sürətlər bərabərdirsə, əgər... Digərlərini buna uyğun vurun və bərabərləşdirməyə çalışın. Baxın, görün nə çıxır. İki problem yaradır, eləmi? Yaradır mı iki problem? Yəni, ikinci tənlik yox. İkin qiyməti, iki. H2-dəki 2. O
O zaman neyi 6 ile işleyeyim da sizde? 6 üzerinden işleyeyim de önce Varyant 6. olabilir. Nasıl varyant? B. B değilsem ben hele fikirleşmemişim sağlık hakkında. Bu görüyor şu anlar ne değil. Ben ne celemeydim ama geçmedim. Bu belediye iddia. Hidrojene göre sürat beraberleşme elde. Yani bir yolundan bu hidrojene göre sürati beraberleştirmek lazımdı. Birinci reaksiyada hidrojen 3 ile gelir. Böyle düşünelim de. Çünkü yani sal 3'te axı. Vahid zamanda 3 mol sərf olunur. Sürati 3'dür belə deyək. O birinci, ortadaki reaksiyada sürati 1'dir ya, aşağıdaki reaksiyada sürati 2'dir. Yani 1 saniye vaxt versen, birinci reaksiyada 3 mol gelir, ikinci de 1 mol gelir, üçüncü de ne kadar gelir? 2 mol gelir. İki. Aferin. Siz bunları beraberleştirmek istiyorsunuz da bunlar eyni adet olmalıdırlar. Hemen o eyni adette ne olmalıdır? Altı. 6. Altı. 3'ü 6'ya getirmek için ne inirsiniz? İkiye vuruyor. İkiye Evet. vuruyor. Doğru. İkiye vuruyor. 1'i 6'ya getirmek için. Altıya vuruyor. 6'ya. Evet. Doğru. 2'ni 6'ya getirmek için. Üçe vuruyor. Üçe 3'ü vuruyor. vururuz. Süper. Mesela onda da diğerlerin emsalları da 1 olduğu için sizin vurduğunuz adetler başka eşneğe bölünmür. Bakın bu tarafta emsal olsaydı bölüneceği daha. Her hansı maddeye göre sürat tapanda emsal ne inirsiniz? Nezir alırsınız. Yaxşı. He. O zaman da hiç neye bölünmür? O zaman demeli 6 almak için 3'ü 2'ye vurduz. Ve en balaca adet oldu. Ortadakini en büyüğe vurduz. 6'nın üzerine vurduz ki 6 olsun. Aşağıdakini de 3'e vurduz. Bu da ortada kaldı. Ortaya neyi veririk? Bir tane bakım görün. 2'ni ortaya versek. En büyüğü. B varyantı olur değil mi? Ben İkinin mi? yok. Ben. İkinin ortaya verdi. Üçü ortaya verdi. Bir bakalım. D var yani tokuşuyor diye kamera. Aydın da. Bir dakika için hara verdi orada. İki değil mi? Bir hemen. Bir dakika. Etilen azota göre sürette en bir dakika. Orada en balaca kıymet orada almıştı. Onda biri akıra verdi. Ha, düzdür. Sağ var. Hemen. Güzel. Test 2'de saklanmışsınız mı yoksa yine mi var? Yoktu. Güzel. Anlat. Varsa kim dese desin yani buralarda varsa. Hatta test 3'te bile olsa varsa desin. Test 3'te 3. Test 3'te 3. Başarısız maddelerin katlı nasıl ki verilmiştir. Bize ne istiyor? Üçün süratini başarı. Aydındır. İndi gelin belə düşünelim. Aha. Aşağıda azotun qatlığıdır, yuxarıda da sürətdir. Əmsalları nəzərə alsaq əgər. Azotu birdən ikiyə qaldırsam, bu neçə dəfə artırmaq deməkdir bunu? İki defa. İki dəfə. Azotu iki dəfə artırsam, azotun əmsalı yoxdur axı. Bu niyə buna dörd dəfə artım verir ki? Düzdür mü sizcə bu? Ben. Niyə düzdür ki? Niyə düzdür Sakin. ki? Əmsalı yoxdur axı. İki dəfədirsə, iki dəfə də artım verməlidir da. Əslində düz deyir. Hə, mən yorğunam. Doğrudan da düz deyirsiz də. 2-dən 4-ə neçə dəfə eləyir? 2 İki dəfə. defa. Düz deyirsiz. Hə, 1-dən 2-yə də 2 dəfədir. 2-dən 4-ə də 2 dəfədir. Çünki əmsalı yoxdur axı. Amma indi bura fikir verin. Yanındakı qrafikə. Azotu 2 dəfə artırır. Sürət Ben bu yanlıştı. o səhvdir. Hə, o mümkün olan şey deyil. Amma bu üçüncü grafik düzdür. Kim deyər niyə? Bir dakika 2 üstü 2 4 yani. Bir dakika 2 üstü 2 4 4 2 şey, ha, düzdür bu grafik. Ha, kim izah eder? Amsal ne Var tuttu? emsalı. Hidrojen emsalı var. Neyse den verir. Hidrogen 3 3. var O mı? zaman kuvvetin 3. neyse kalkır. 3. 3. O zaman eğer 2 defa artırırsa bu neyse eder? 2 8. üstü, 2 üstü, 8. 2 3. üstü 3'ten içe eriyor. 8. 8. Aynı bir sıkıntı var. Biz 8 defa artacağını biliriz. Ama 2'den 8'e kadar olan artım 8 defa değil axı. Dört defa.
Ay sağ ol. Ben de səhv elədim. Bu səhv imiş. Rəqəmlərə o qədər diqqətlə fikir verməmişdim. Amma obisi qrafika baxanda görürük ki, 2-dən 16-ya qədər artım neçə dəfə artımdır? 8 dəfə. 8 dəfə. Deməli, bizə lazım olan 8. qrafik hansıdır? 1 ve 4. 1 ve 4. grafik. O da 7 variantı. Sorunuz var. Yoxdur. Məncə bitirdik. belə. Mən sizə təklif edirəm ki, 3-dən 4-ü yazın. Amma yenə deyirəm, bu bir təklifdir. Biraz atı söndürək.